sürmüşəm. Bir çay qaşığı duz. Bir az fesok. Bir çay qaşığı qabartma tozu. 2 xörək qaşığı duru yağ. Bir yumurta və bir stəkan su. Mən indi bu ərzaqlarla xəmir yoğuracağam. Əziz izləyicilərim, xəmirim hazırdır. Bax, belə yumuşaq xəmir alındı. İndi mən bu xəmiri formanı yağlamışam. Bunu acıtmaq lazım deyil, çünki bunda qabartma tozu var. Belə formanın içinə yayacağım. Xəmirimizi yaydıq formanın içinə. Keçub yaxırıq. Keçubumuzu yaydıq. Biraz Holland pendiri səpirik. Birinci hissədə. Sonra indi mən də sosislə hazırlayacağım pizzanı. Doğramışam əvvəlcədən. Hazırdır və bunu bura düzəcəm. Sosiskaları düzdüm. İndi pomidorları düzəcəm. İndi balqar biberləri düzəcəm aralarına. Siz evdə əlinizin altında hansı ərzaq olsa ondan istifadə edə bilərsiniz. Və sonda üzərinə Holland pendiri səpirik. Mən bu Holland pendirin əvvəlcədən sütkətdən keçirtmişəm. Və bunu göndərəcəyim indi sobaya. Haradasa bir 30 dəqiqəyə hazır olacaq. Dəyicilərim, pizzamız hazırdır. Pizza haradasa 30 dəqiqəyə hazır oldu. Mən indi pizzanı çıxardıb, doğrayıb sizə göstərəcəm. Pizzamızı doğrayıram. Belə gözəl pizza alınır. Pizzamız hazırdır. Buyurub, nuş edə bilərsiniz.